İnsanları bezdirən, yığdığı vəsait haqqında ictimai məlumat verməyən, yığdığını kefi istəyən kimi xərcləyən Aynadan yenə şikayət var. Bu dəfə taksi sürücüsü haqlı olaraq etirazını sosial şəbəkələrdə paylaşıb ki, bəlkə aidiyyatlı qurumlar görüb dərdlərinə bir çarə tapalar. Buradan Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinədir. Siz nə etmək istəyirsiniz, qardaş? Siz bu şəhidlərin qanı bahasına qurulmuş bu dövləti dağıtmaq istəyirsiniz. Siz bu xalqı bu dövlətin üstünə qaldırmaq istəyirsiniz. Qardaş, bu boyda sürücülər üsyan eləyir, fəryad eləyir. Necə bu aidiyyatı qurumların qarşısına çıxmır bu videolar? Yolun sağını, solunu parking eləyib saatı 70 qəpikdən satırsan. Bu taksi də saxlayan kimi 80 manat 2 bal, 80 manat 2 bal. Absurd deyə taksi şoferinin sərnişini mindirib düşürtməyinə görə cərimə yazmaq absurddur. Taksi şoferinin işi budur. Adam mindirib düşürtmək. Buna görə cərimə yazılmaz. Hə, deyəcəksiniz ki, təyin olunmuş yerdə saxlasın. Təyin olunmuş yer 1 kilometr, 2 kilometr ərazi aralıdadır. Yağışda kimdir o 1 kilometr, 2 kilometr aralıda ünvana gedən? Və yaxud da bunun qucağı uşağı olan var, yükü ağır olan var, xəstə qocası var, əməliyyatda olanı var. Bu qədər olmaz, bu biabırçılıqdır. Ola bilməz ki, bu aidiyyatı qurumların qarşısına çıxmasın bu sürücülərin, şoferlərin fəryadı, üsyanı. Heç bir partiyanın da üzvü deyiləm. Mən zəhmətkeş bir ailə başçısıyam, Azərbaycan vətəndaşıyam. Qardaş, sən mənim balamın ağzının çörəyini, ailəmin ağzının çörəyini necə büdcəyə ötürüb hörmət qazana bilərsən? Sən necə mənim ailəmin, balamın çörəyini öz balana yedizdirə bilərsən? Günahdır, ya, haram olar bu. Yerüstü Nəqliyyat Nazirliyi. Baxın, biz taksi şoferləri ümumi istifadəli nəqliyyat vasitəsidir. Biz sizin işçiləriniz sayılırıq. Şərait yaradın. Heç olmasa taksi şoferlərindən stupka gedin. Güzəştə gedin. Bu taksi şoferi müştəri mindirib, adam mindirib düşürtməlidir. Yoxsa bu necə vergi verə bilər ki? Şərait yaradım. Heç olmasa taksi şoferlərinə sada cərimə yazmayım. Nə üçdə adam mindirib düşürtmək üstündə 80 manat 2 balı cəriməni başa düşdüm. Bu cəriməni borc xərc eləyib verirsən. Bu bal nədir?